Salam əziz şagirdlərimiz, hər vaxtınız xeyir olsun. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin müəllimi Solmaz Rəhimova. Sizlərə 26 sentyabr tarixində keçirilmiş sınaq imtahanında istifadə olunmuş Azərbaycan dili suallarını izah edəcəyəm. Gəlin suallara baxaq. Birinci sual. Səhv yazılmış sözü seçin. Qayda, qanun, ara 1, 5-6, 3 illik. Bunlar doğru yazılıb. Qanun verici. Qanun verici isə yanlış yazılıb. Bu söz demək birləşiş yazılmalıdır. Defisdən istifadə olunmur. Qanun verici birləşiş yazılmalıdır. Cevab D variantı. Məlum növdə olan feili müəyyən edin. Biz bilirik ki, məlum növün xüsusi bir şəkilçisi yoxdur. Feildə digər növ şəkilçiləri yoxdursa, demək ki, feil məlum növdədir. İndi baxaq. Salamlaşmaq. Salam sözün kökü salamdan salamla, salamladan da salamlaş. Baxın, burada ş qarşılıq bircəyic növü şəkilçisi, demək bu qarşılıq bircəyic növdədir. Atılmaq. Atmaq sözün köküdür. Il məçhul növün şəkilçisidir. Atılmaq. Bu məçhul növdə olacaq. Baxılmaq. Baxmaqdan baxıl, ıl məçhul növdədir. Gülüşmək, gülməkdən gülüş, qarışıq bircəlik növdədir. Qarışmaq. Qarışmaqda isə sözün kökü qarışdı. Maq da məsələnin şəkilçisidir. Yəni burada hər hansı növ şəkilçisi yoxdur. Ona görə məlum növdədir. Cavab C variantı. Təsdiflənməyən fiil baxımından biri fərqlidir. Təsdiflənməyən fiillərimiz hansılardır? Məsdər, fiili sifət və fiili bağlama. Mən şəhərə gələndə güclü yağış yağırdı. Baxın, burada fiili bağlama var. Gələndə. Gəlmək sözün kökü, əndə fiili bağlamanın şəkilçisi. Mütəmadi mütaliə etdikcə hafizə güclənir. Baxın, burada da fiili bağlama var. Etmək sözün kökü dikisə feili bağlamanın şəkilçisi. Evə çatar çatmaz şənlik başladı. Burada da feili bağlama var. Çatmaq sözün kökü armaz feili bağlama şəkilçisi. Gülcan şiddətli küləyə görə yıxılıb yerdə qaldı. Yıxılıb yerdə qaldı. Baxın, buradakı ıb feili bağlama şəkilçisidir. Ibı araqla da əvəz eləyə bilərəm. Gülcan şiddətli küləyə görə yıxılaraq yerdə qaldı və yaxud yıxılıb yerdə qaldı. Bu feili bağlamadır. Anam oxunmuş kitabları yerinə yığdı. Hansı kitab? Oxunmuş kitab. Baxın, buradakı muş feili sifətin şəkilçisidir. Demək A, B, C, D variantlarında feili bağlama var. Amma Y variantında feili sifət var. Demək cavab olacaq Y variantı. Morfoloji cəhətdən fərqli olanı seçin. Ağlağan, ağlamaq sözün köküdür. Sonra sifət şəkilçisi var burada. Ağlağan. Yorğun, yormaq sözün kökü, sonra sifətin şəkilçisi var, uğun. Küsəyən, küsmək sözün kökü, sifətin şəkilçisi var, əyən. Dalaşqan, dalaşmaq sözün kökü, qan, feyli, sifətin şəkilçisi var. Demək, ağlağan, yorğun, küsəyən, dalaşqan. Bunlar sifətdirlər, sifətdirlər. Kəslər isə feyli sifətdir. Çünki ən feyli sifətin şəkilçisi. Demək, ağlağan, yorğun, küsəyən, dalaşqan oldu sifət. Çünki bunlarda sifətin şəkilçisi var. Kəsiləndə isə ən feyli sifətin şəkilçisi. Demək, bu feyli sifətdir. Cavab olacaq B variantı. Bənzətmə qoşulması işlənmiş cümləni müəyyən edin. Səndən əvvəl mən çatmışdım. Baxın, buradakı əvvəl çıxışlı hala artırılmış qoşmadır, amma bənzətmə mənasında deyil. Sənin üçün bütün işlərimi təxirə saldım. Üçün yəli hala artırılmış qoşmadır, amma bənzətmə deyil. O araz boyunca irəliləyirdi, can. Bənzətmə bildirmir. Dünən gecə səhərəcən yata bilmədim, can. Burada da bənzətmə bildirmir. Əli şir kimi güclü idi. Baxın, şir kimi. Burada kimi bənzətmə qoşmasıdır. Əlini bənzədir. Şir kimi güclü idi deyə cavab olacaq Y variantı. Hansı cümlədəki modal sözdən sonra vergül səhv işlənmişdir? Deyəsən, bütün olanlardan xəbərsizsən. Deyəsən, modal sözdür cümlənin əvvəlində işlənib, özündən sonra vergül qoyulub, doğrudur. Əvvəla, mən sənin dediklərini qəbul etmirəm. Əvvəla, cümlənin əvvəlində işlənən modal sözdür, özündən sonra vergül qoyulub, doğrudur. Sən yəqin ki, vaxtında çata bilməyəcəksən. Yəqin ki, modal sözdür cümlənin ortasında işlənib, hər iki tərəfdən vergülün qoyulması doğrudur. Onun sözlərində əlbəttə həqiqət var. Əlbəttə modal sözdür. Hər iki tərəfdən vergül qoyulub. Cümlənin ortasında işlənib, hər iki tərəfdən vergülün qoyulması doğrudur. Guya bu olanlardan xəbərsiz idi. Demək ki, sanki, guya, guya ki. Bunlar demək bənzətmə bildirən modal sözlərdir. Biz bilirik ki, modal sözlər cümlənin əvvəlində işlənəndə özündən sonra, cümlənin ortasında işlənəndə hər iki tərəfdən, cümlənin sonunda işlənəndə isə özündən əvvəl vergül qoyulur.
Amma bənzətmə bildirən modal sözlərdə vergüldən istifadə olunmur. Guya bu olanlardan xəbərsiz idi. Guya bənzətmə bildirən modal söz olduğu üçün burada vergül qoyulmayacaq. Cavab C variantıdır. İcbar növ fiilin işləndiyi cümləni müəyyən edin. İcbar növdə necə olur? Biz bilirik ki, bir işi başqa bir insan görür. Yəni, bir işi bir başqasına gördürdürük. Dır dir durdur tır şəkilçisi vasitəsilə düzəlir. İndi baxaq. Bütün artıq kağızları yandırdım. Mən özüm yandırdım. Kiməsə etdirmədim axı, bu icbar növdə deyil. Orxan yıxılan ağacı qaldırdı. Orxan özü qaldırdı. Qopmuş vərəqləri yerinə yapışdırıldı. O ayağına yapışmış saqqızı qopartdı. Baxın, bunların hər birində işi özü edir. Ana əsgər oğlundan gələn məktubu qonşu qızı oxutdurdu. Baxın, ana özü oxumur ha, ana. Qonşu qıza oxutdurur. Oxumaq sözün kökü oxudan oxut, oxutdan oxutdur yarandı. Demək, ana işi özü etmədi, bir başqasına etdirdi. Burada icbar növlədir. Cavab D variantıdır. Dəridən qabıqdan çıxmaq frazeoloji birləşməsinin antonimini göstərin. Yəni, əks mənasını göstərin. Əks mənasında nə olacaq? Əlini ağdan qaraya vurmamaq D variantı. Sintaktik üsulla əmələ gələn azaltma dərəcəli sifətlərdən birinin yazılışı düzgün deyil. Az şirin, alaçı, sarı təhər, kəmtuş, açıq sarı. Aha, açıq sarı defslə yazılmalıdır. Cavab E variantı. Hansı o əvəzliyindən sonra vergülün işlənməsi doğru deyil? O, ayaqqabısını çıxarıb çayın kənarına uzandı. Nə etdi? Uzandı. Kim o? O, burada şəxs əvəzliyidir, ismi əvəz edib, özündən sonra vergülün qoyulması doğrudur. O, deyəsən bu hadisə haqqında hər şeyi bilir. Nə edir? Bilir. Kim o? O, şəxs əvəzliyidir. Özündən sonra modal söz işlənib. Modal söz cümlənin ortasında işlənəndə hər iki tərəfdən vergül qoyulur, doğrudur. O, təəssüf ki, döyüşdə sona qədər iştirak edə bilmədi. Baxın, təəssüf ki, modal söz də ortada işlənib hər iki tərəfdən vergülün qoyulması doğrudur. O, quşların həzin səsini dinləyə-dinləyə yuxuya düşdü. Kim? O, şəxs əvəzliyidir. Özündən sonra vergülün işlənməsi doğrudur. O, mənə ən əziz illərimi xatırlatdı. Nə etdi? Xatırlatdı. Kim o? O, burada şəxs əvəzliyidir. İsmi əvəz edib. Bilirik ki, şəxs əvəzliyi kimi işlənəndə, ismi əvəz edəndə vergül qoyulur. Amma odan sonra əvəzlik gəldiyi üçün vergül qoyulmamalıdır. Odan sonra mən əvəzliyi işlənib. Buna görə vergülün qoyulması yanlışdır. Odan sonra əvəzlik işlənəndə vergül qoyulmur. Cavab olacaq B variantı. Aha, daha sonra baxaq 11-ə. Hansı cümlədə düzəltmə zərf işlənmişdir? O, işini hamıdan yaxşı bilir. Kimdən? Hamıdan. Məsələn, burada hamı əvəzlikdir. Dan çıxışlı xal şəkilçisidir. Cəmi qayalara çırpıla-çırpıla parçalanırdı. Burada çırpılmaq sözün köküdür. AA feili bağlamanın şəkilçisidir. Burada feili bağlamadır. Döyüşdə qəhrəmanlıq göstərən igidlərimiz təltif olundu. Döyüş isimdir, göstərən feili sifətdir. Təltif olunmaq feildir, igid sifətdir, qəhrəmanlıq isimdir. Mənim Nazim kimi qorxaqla işim olmaz. Nazim kimi qorxaq ilə işim olmaz. Qorxaq burada sifətdir. Mən əvəzlikdir. Nazim isimdir, iş isimdir. Qapını açıb sürətlə pilləkənlərə tərəf getdi. Necə? Nə tərzdə getdi? Sürətlə. Sürət ismindən sürətlə zərfi yaranıb. Düzəltmə zərf işlənib. Cavab olacaq Y variantı. Hansı sözdə uzanan sait yoxdur? Etiraf uzanma var. Tarix uzanma var. Adi uzanma var. Müasir uzanma var. İxtira sözündə isə uzanma yoxdur. Cavab C variantı. Hansı frazeoloji birləşməni həm sabit söz birləşməsi, həm də həqiqi mənada işlətmək olar? Aha, frazeoloji birləşmələrin digər adı sabit söz birləşmələridir. Bunlar məcazi mənada olur. Deyir ki, söz həm məcazi mənada işlənə bilsin, həm də həqiqi mənada işlənə bilsin. İndi baxaq. Başına cin vurmaq, ağlını itirmək, işi yoluna düşmək, dilini udmaq. Bunlar frazeoloji birləşmələridir. Yəni sabit söz birləşmələridir. Burnunun ucu göynəmək. Burnunun ucu göynəmək sabit söz birləşməsi kimi işlənə bilir. Yəni, kimdənsə ötürü darıxmaq burada məcazi mənadadır. Həqiqi mənada isə yara nəticəsində burnun ucunun göynəməsi. Demək, burnun ucu göynəmək həm sabit, həm də sərbəst söz birləşməsi kimi işlənə bilir. Yəni, həm məcazi mənada ola bilir, həm də həqiqi mənada ola bilir. Cavab B variantı. Həmcins üzvlər və tabesiz mürəkkəb cümlənin tərəflərini bir-birinə bağlayır. Baxın,
olan tabiyesiz mürəkkəb cümlənin tərəflərini bir-birinə nə bağlayacaq? Həmcins üzvləri. Təbii ki, tabiyesizlik bağlayıcılar cavab olacaq D variantı. Biri sadə bağlayıcı deyil, ancaq, əgər, daha, hətta bunlar sadə bağlayıcılardır. Halbuki mürəkkəb bağlayıcıdır. Hal, bu və ki sözlərinin birləşməsindən yaranmışdır. Təyin əvəzlik hansı cümlədədir? Təyin əvəzliklərimiz hansılardır? Öz, hər, bütün, filan. İndi baxaq. Kimsə kimsənin nəsibini yeməz. Kimsə qeyrməyin əvəzlikdir. Özcə minən tez düşər, çox oyan buyan elədilər, baxın, o bu oyan buyan demək işarə, o bu elə belə həmin işarə əvəzidir, yəni o bu burada işarə əvəzi olacaq. Atası qızını heç kimə vermirdi, heç kim qeyrməyən əvəzlikdir. Hər ağlar gözlüyü aşıq deməzlər, dedi təyin əvəzliklər hansılardır? Öz, hər, bütün filan. Baxın, burada da hər təyin əvəzlikdir, cavab B variantıdır. Qız qalası söz birləşməsinin birinci tərəfi ismin hansı halındadır? Qızın qalası, yəni bu birinci tərəf qeyrməyin yəli halda olmuş olur, cavab olacaq B variantı. Çox mənalı sözlər cərgəsini göstərin. Çox mənalı sözlər nəyə deyilir? Deyiliş, yazış eynidir, mənalar fərqlidir. Birinci məna həqiqi olur, qalan bütün mənalar məcazidir. Ürək, gül, elm, maşın, palıd, balıq, güzgü, eynək. Baş, göz. Aha, baxaq, baş, göz. Baş, insanın başı həqiqi. Kəndin başı, stolun başı məcazi. Göz, insanın gözü həqiqi, şkafın gözü məcazi. Demək ki, baş göz sözləri çox mənalı sözlərdir. Cavab B variantı. Vurğudan asılı olaraq mənası dəyişə bilən sözü seçin. Baxaq, lakin izlə. Lakin vurğusu dəyişməklə mənası dəyişən sözlərdən deyil. Durna vurğusu dəyişməklə mənası dəyişən sözlərdən deyil. Baxın, izlə vurğusu dəyişməklə mənası dəyişən sözlərdəndir. Bir var deyirəm ki, izlə. Vurğu sana düşür. Bir də var deyirəm ki, izlə. Vurğu əvvələ düşür. Vurğusu dəyişməklə mənası dəyişə bilən sözdür izlə sözü. Amma lakin sözü vurğusu dəyişməklə mənası dəyişmir. Ona görə A variantı deyil. Sonra C variantında durna. Vurğusu dəyişməklə mənası dəyişmir. Amma satirikdə dəyişir. Bir var deyirəm ki, satirik əsər. Bir də var satirik əsəri yazan insan satirik. Gəlmədən çalış, komik dadlı. Aha, bunlarda yoxdur. Qalır B variantı. Baxın, bir var deyirəm ki, klassik əsər necə əsər? Bir var deyirəm ki, satirik əsər necə əsər? Vurğu düşəcək sona. Bir də var klassik əsəri yazan insan klassik, vurğu düşür əvvələ. Bir də var satirik əsəri yazan insan satirik, vurğu düşür əvvələ. Demək ki, klassik əsər, satirik əsər vurğu düşəcək sona. Klassik əsəri, satirik əsəri yazan insan klassik, satirik vurğu düşəcək əvvələ və vurğusu dəyişməklə mənası dəyişən sözlər olmuş olacaq. Cavab B variantıdır. Gözləyəcəksən sözü feilin hansı zamandadır? Gözlə gözləyirik. Göz sözün kökü, gözdən gözlər. Leksik şəkilçi, yı bitişdirici, əcək, qəti gələcək zamanın şəkilçisi səndə şəxs sonluğudur. Demək, əcək qəti gələcək zamandadır. B variantı.